Salam hörmətli AX qrupun dəyərli izləyiciləri. Bugün sizlərə Balakən rayonunun Tülü kəndində, belə deyim, Qabaqçöl vağzalına cəmi 700-800 metr bir məsafədə yerləşən iki gözəl bir torpaq sahəmizi təqdim edəcək. Torpaq sahəmiz gördüyünüz kimi Balakən Tülü trasında tam yolun kənarında yerləşir. Ümumi sahəsi 10 sotdur, yəni 5 sot qarşı tərəfə düşən hissəsidir. 5 sot isə arxa tərəfinə düşən hissəsidir. Onu da nəzərinizə çatdırım ki, qarşı tərəfə tam yolun kənarına düşən hissəsi 1700 manatdan təklif olunur. Arxa tərəfinə, yəni ikinci yola düşən hissəsində isə, belə deyim, 1500 manata təklif olunur. Qiymət sondur, qiymətdə əlavə olaraq heç bir endirim olmayacaqdır. Gözəl bir yerdə qeyd etdiyim kimi, Balakən rayonunda Tülük kəndinə gedən yolda yolun tam kənarında yerləşir. İndi isə keçək sizləri daxili ilə tanış edin. Bütün məlumatları, daxilində olan məlumatları sizlərə təqdim edin. Deməli dostlar, qarşı tərəfinə düşən, yəni yol kənarına düşən hissəsi gördüyünüz kimi bu ərazilərdir. Ümumi 10 sotdan ibarətdir. Qeyd etdiyim kimi 5 sot gördüyünüz bu sahədir. Qarşı tərəfi kubik hasarla hasara alınmışdır. Baxa bilərsiniz. Qeyd etdiyim kimi Balakən rayonunun Tülü kəndində, belə deyim, Qabaqçöl vağzalından cəmi 700 metr 800 metr bir məsafədə yerləşir. Gördüyünüz kimi, yəni qarşı tərəfinə düşən hissə bu 5 sotdan ibarətdir. Əlavə olaraq 5 sotda ikinci dərəcəli yola düşən hissəsində yerləşir. Nəzərinizə çatdırım ki, 5 sot, yəni qarşı tərəfə düşən 5 sotun qiyməti 1700 manata təklif olunur. Qiymət sondur. Qiymətdə əlavə olaraq endirimlər olunmayacaqdır. Arxa tərəfinə ikinci dərəcəli yola düşən hissəsində isə 1500 manata təklif olunur. Zəng vurun, bizimlə əlaqə saxlayın. Ekranda gördüyünüz nömrələr AX qrup şirkətin nömrələridir. Birbaşa ekrandakı nömrələri yığaraq bizimlə əlaqə saxlaya bilərsiniz və yaxud da gördüyünüz bu gözəl torpaq sahəsinə sahib ola bilərsiniz. Deməli, kub çalıdır, bütün sənədlər əldədir. Qeydiyyat notarial qaydada asan xidmətdə aparılacaqdır. Heç bir çətinlik çəkmədən əmlakı alaraq adınıza keçirə bilərsiniz. Deməli, gördüyünüz kimi qonşuluqlarla əhatə olunmuşdur. Hər bir tərəfdə, yəni qonşuluqlarla əhatə olunmuş bir yerdir. Qaz xətləri, su xətləri tam yol kənarından keçir. Yəni işıq xətləri də gördüyünüz kimi tam yol kənarından keçir. Bu barədə əlavə heç bir çətinliyiniz olmayacaqdır. Kanalımıza abunə olun. Əgər sizdə də əmlakın hər hansı bir çətinliyi yaranıbsa, şirkətimizə zəng vura bilərsiniz. Bizimlə əlaqəni bütün sosial şəbəkələr vasitəsilə, o cümlədən də YouTube, Facebook, Instagram və digər sosial şəbəkələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Gördüyünüz kimi gözəl bir yerdə iki torpaq sahəsi, həm qarşı tərəfə tam yol kənarına düşən hissəsi 1700 manata, bir sotu 1700 manata olmaq şərti ilə təklif olunur. Deməli, bu 1700 manata düşən hissədə dostlar, gördüyünüz kimi həm qarşı tərəfi kubik hasarla hasar alınmışdır, həm də digər sağ tərəfi, torpaq sahəmizin sağ tərəfi dəmir zaborla, belə deyim, dəmir hasarla hasara alınmışdır. Ümumiyyətlə, belə deyim, çox gözəl bir yerdə yerləşir. Qabaqçöl vağzalı bu ərazilərdə yaxın bir ərazi kimi hesab olunur. Yəni, Balakən rayonu Qabaqçöl vağzalı gördüyümüz bu yerdən ümumiyyətlə 700-800 metr bir məsafədə yerləşir. Əgər əmlak axtarırsınızsa, Balakən rayonunun Tülü kəndində yol kənarı torpaq sahəsi axtarırsınızsa, şirkətimizə zəng vura bilərsiniz. Ekrandakı nömrələr şirkətimizə məxsusdur. Əlavə olaraq onu da nəzərinizə çatdırım ki, sata bilmədiyiniz əmlakı bizə etibar edə bilərsiniz. Çünki bizim vasitəmizlə əmlaklar çox tez bir zamanda satılır. Auditoriyamız çox böyükdür. Əmlakın satışında və alışında hər hansı cüzi bir çətinlik yaranıbsa, AX qrup şirkətinə müraciət edə bilərsiniz. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdaram. YouTube kanalımıza abunə olmağı unutmayın dostlar.